Qida borusunu müayinə edirik. Qida borusunu hər zaman baxa-baxa ehtiyatla çıxırıq. Hava verərək. Aha, burada qida borusunun distal səsi tam proksimalda. Tam proksimalda gördüyümüz kimi bax belə bir görünüm var. Bu görünümü biz inlet peç deyirik. İnlet peç nədir? Mədə mukozasının qida borusuna köçməsi, qida borusunda inkişaf etməsi. Çox zamanı əlamətsiz olur, amma bəzi hallarda şikayət verə bilir. Çox zamanı şikayət vermir.